Hedef demək düzgün deyil, biraz çətindir. Çünki verilən proqnozlar özünü doğrultmadı. Bunun Qaynar İnfo açıqlamasına Profesor Adil Qeybulla, dünyanın aparıcı milyarderlərindən olan Bill Gates'in COVID-19'un bitəcəyi vaxtı açıqlamasıyla bağlı məlumata münasibətində deyil. Profesor hesab edir ki, COVID-19 virusunun nə vaxt bitəcəyi vaxtı açıqlamaq, onunla bağlı proqnozlar vermək münəccimlikdən başqa bir şey deyil. Məntiq və elm var. Bu viruslar uzun müddət qala bilməz. Mütləq bu virus mutasiyaya uğrayaraq zəifləməlidir. Bir tərəfdən kollektiv immunitetin formalaşması, bir tərəfdən mutasiya bunun sonuna çıxacaq. İspan qripi kimi bir virus bu şəkildə təbabətin zəif inkişaf etdiyi dövrdə bir ildən çox davam etdi. Pandemiyanın da bir ildən yuxarı ömrü var. Hesab edirəm ki, bu dalğadan sonra yavaş-yavaş mutasiya artacaq. Ola bilər bunun içərisində təhlükəli mutasiya da olsun, amma istənilən vəziyyətdə bu virus tədricən yoxa çıxacaq. Adil Qeybulla bildirib ki, 21-ci əsr virus əsridir. Biz hər cür sürprizlərə hazır olmalıyıq. Dünya Səhiyyə Təşkilatı 2019-cu il insan sağlamlığını təhdid edən 10 faktordan biri kimi qrip pandemiyasını göstərib. Hələ bizi qarşıda qrip pandemiyası gözləyir. Bu, mütləq olacaq. Qeyd edək ki, Microsoft'un qurucusu Bill Gates koronavirus pandemiyasının 2020-ci ilin sonuna qədər həyatımızdan tamamilə çıxacağını bildirib.